Demokratik Qüvvələrin Milli Şurası parlament seçkilərinin keçirilməsi ilə bağlı bəyanat yayıb. Bəyanatda deyilir ki, Milli Şuranın 2015 və 2018-ci il seçkilərində iştirak etməməsinin səbəbi məhz ölkədə minimal seçki mühitinin olmaması idi. İndiki hakimiyyət seçki mühitinin yaranması üçün təcili addımlar atmalıdır ki, müxalifətin də iştirak edəcəyi və cəmiyyəti doğrudan da islahatlar istiqamətində aparacaq bir seçki keçirmək mümkün olsun. Milli Şura seçki komissiyalarının yenidən formalaşmasını, namizədlərin qeydiyyatına yaradılan süni əngəllərin aradan qaldırılmasını, bərabər təbliğat imkanlarının o cümlədən ictimai televiziyada namizədlər üçün çıxış, partiyalar üçün debat imkanlarının bərpa edilməsini vacib sayır. Bəyanatda deyilir ki, seçki müşahidəçilərinin səslərin sayılması prosesinə nəzarət imkanları təmin olunmalı, seçki məntəqələrində tərtib edilən protokolların sürətləri onlara verilməli, seçki şikayətlərinə baxılmalı, proseduru təkmilləşməli və şəffaf olmalı, siyasi məhbus sayılan şəxslər azad edilməlidir. Milli Şura hesab edir ki, sadaladığı tədbirlər gerçəkləşdirilmədən yeni seçki keçirməyin heç bir mənası olmayacaq, əks halda qurum seçkilərdə iştirak etməyəcəyini bəyan edib. Azərbaycan ərazisində hava şəraitinin kəskinləşməsi ilə bağlı SOCAR 420 nəfər işçisini dənizdə yerləşən obyektlərdən sahilə təxliyə edib. Bu barədə SOCAR-ın İctimaiyyətlə Əlaqələr və Tədbirlərin Təşkil İdarəsinin rəis müavini İbrahim Əhmədov məlumat verib. Onun sözlərinə görə, təxliyə prosesinin təşkilində şirkət lazımi təhlükəsizlik tədbirlərini təmin edib. O deyib ki, hava şəraiti normallaşandan sonra əməkdaşlar iş yerlərinə qaytarılacaq. Bundan başqa Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin İctimaiyyətlə Əlaqələr Departamentinin rəhbəri Mehman Mehdiyev bildirib ki, Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi donanmasına aid Xəzərdə üzən bütün gəmilərə xəbərdarlıq olunub. O həmçinin bildirib ki, xəbərdarlıqda qeyd olunub ki, səfərə çıxacaq və dənizdə hərəkətdə olan gəmilər gözlənilən hava şəraitini nəzərə alaraq sığınacaqlara getmələrini qabaqcadan planlaşdırsınlar. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov dekabrın ikisində Azərbaycana 2 günlük səfərə gəlib. O, Prezident İlham Əliyev ilə görüşəcək, Azərbaycanlı həmkarı Elmar Məmmədyarovla danışıqlar aparacaq. Danışıqların əsas mövzusu Azərbaycanın separatçı Dağlıq Qarabağ regionunda sülhə nail olması olacaq. Dağlıq Qarabağ münaqişəsinin nizamlanması prosesində tərəflərə yardım Rusiya xarici siyasətinə prioritet məsələdir və Rusiya prezidentinin diqqət mərkəzindədir, deyə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov səfər öncəsi belə bir bəyanat yayıb. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirliklərinin başçılarının növbəti görüşünün vaxtı açıqlanıb. Slovakiyanın paytaxtı Bratislava şəhərində Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov və Ermənistanın Xarici İşlər Naziri Zöhrab Nasakyan arasında görüş keçiriləcək. Məlumata görə, Ermənistan Xarici İşlər Nazirliyinin verdiyi məlumata görə görüş dekabrın 4-də baş tutacaq. Görüşün ATƏT-in Minsk qrupu həmsədrlərinin vasitəçiliyi ilə ATƏT-in nazirlər görüşü çərçivəsində keçirilməsi nəzərdə tutulur. Deyəsən, bu dəfə növbə Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərova çatıb. Görünür, nazirin ailəsini birinci müflisləşdirmək, sonra da postdan uzaqlaşdırmaq istəyirlər. Belə ki, onun oğlu Talih Heydərovun sahibi olduğu Librav kitab mağazalar şəbəkəsinə məxsus mağazalar bir-bir bağlanır. Məlumata görə, Xətai rayonunda və metronun 20 yanvar stansiyası yaxınlığındakı Bravo marketində olan Librav kitab mağazaları artıq bağlanıb. Onların icarəyə götürdükləri dükanlar tamamilə boşaldılıb. Məlumata görə, yaxın vaxtlarda Librav daha bir neçə mağazası da fəaliyyətini dayandıracaq.